Herkese salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle lahmacunun hazırlanma qaydasını öğreneceğiz. Bunun için 5 stəkan unu qaba aldıq. Üzerine 1 çay qaşığı maya, 1 çay qaşığı duz, maya ile duzu tökdükdən sonra biraz əlimizlə qarışdırırıq ki, qoy un ilə qarışsın. Sonra 1 stəkan suyu əlavə edirik və yavaş-yavaş yoğururuq. Sonra ise ikinci stəkandakı suyu az-az əlavə edərək yoğurmağa davam edirik. Artıq xəmirimiz yavaş-yavaş hazır olur. Xəmirimiz hazırdır. Üzerini streç kağızla örtüp 30 dəqiqə mayalandırırıq. İki ədəd soğanı qaba götürürük. Üzerine 1 ədəd qırmızı biber. Artıq içliyi hazırlayırıq və soğan ilə biberi blenderdə doğrayırıq. Tamamilə xırdalanana qədər əzirik və sonra pomidorları 4 ədəd pomidoru əlavə edirik. Bir xörək qaşığı tomat, bir dəstə cəfəri. Bunları da əlavə etdikdən sonra yaxşı-yaxşı qarışdırırıq. Tam xırdalanana qədər qarışdırırıq və içliyimiz artıq hazırdır. Bundan sonra 300 qram qiyməni içlinin üstünə əlavə edirik. 1 çay qaşığı duz, yarım çay qaşığı qara istiot əlavə edirik və qarışdırırıq. Əlimiz ilə yaxşıca qarışdırırıq. Artıq içliyimiz hazır olur. Xəmirimizi alırıq. 2 hissəyə bölürük. Bir hissəni götürüb kənara qoyacağıq. O biri hissəni artıq kündələyirik. İstədiyiniz ölçüdə kündələr edə bilərsiniz. Kündələrimiz hazırdır. Və yaxşı un səpib kündələrimizi yavaş-yavaş yayırıq. İstədiyiniz ölçüdə yaya bilərsiniz. Yaydığımız xəmiri tavaya götürüb üzərinə içlikdən əlavə edirik.
Yaxşı-yaxşı içliyi hər tərəfinə yayırıq. Artıq 250 dərəcəli qızmış sobaya bişməyə qoyuruq. Budur, lahmacunlarımız hazırdır. Nuş olsun. Kanala abunə və dəstək olmağı unutmayın. Hələlik sağ olun.